Salamlar. Artıq öyrənirik molekulyar fizikanı. Deməli molekulyar fizikada öyrənilir cisimləri təşkil edən maddələrin daxili quruluşu. Məsələn, burada başqa nələr öyrənəcəyik? Yəni maddələrin daxili quruluşunu dediyimiz daxili quruluşunda baş verən hadisələr, yəni maddə daxili hadisələri öyrənmiş oluruq qısa konkret. Burada öyrənir deməli nələr? Qızma, soyuma, ərimə, donma, qaynama, buxarlanma, yanma və s. kimi hadisələr öyrəniləcək. Bir də var molekulyar kinetik nəzəriyyənin əsasları. Molekulyar kinetik nəzəriyyənin əsasları nədir? Ümumiyyətlə, burada nəyi öyrənəcəyik? İndi baxın, birazdan deyəcəyik ki, 3 əsas müddəası var. Bu müddəalardan birincisi bizə deyir ki, atom və molekulardan ibarətdir. Gəlin deyək, atom və molekullardan ibarətdir bütün maddələr və bu atom və molekullardan ibarət olması sübut edən elektron mikroskoplarla kifayət edir ki, biz bunu sübut edək. Bu atom və molekullar daima xaotik hərəkətdədirlər. Xaotik hərəkət nədir? Nizamsız, qarışıq və ya istilik hərəkəti deyilir buna. Və molekulyar kinetik nəzəriyyədə maddəni təşkil edən zərrəciklərin xaotik hərəkəti nəticəsində öyrənilən bir nəzəriyyədir. Deməli, ikinci əsas müddəamız, yəni cisimlərin atom və molekulların xaotik hərəkət etməsini sübut edən iki hadisə var. Bunlardan biri Brown hərəkətidir. Biri isə diffuziya prosesidir. Deməli, Brown hərəkəti İngilis botanika şərəfinə Brown adlandırılmışdı və o nə etmişdi? Deməli, su içərisinə, yəni suyun içinə, durğun suyun içinə tozcuq atmışdı, çiçəyin tozcuğunu və görür ki, o tozcuq qarışıq hərəkət edir. Bunun belə hərəkət etməsinə səbəb odur ki, maye molekulları daima hərəkətdədir və ona zərbələr endirir. Və bu zərbələrin nəticəsində həmin tozcuq molekulu nizamsız hərəkət edir. Ümumiyyətlə, Brown hərəkəti nə edilir? Havada və ya mayda asılı halda olan yad hissəciyin və ya bərk hissəciyin xaotik hərəkətidir. Qarışıq nizamsız hərəkətidir. Diffuziya nədir? Diffuziya, deməli, diffuziya sözünün mənası ümumiyyətlə nüfuz etmək deməkdir. Diffuziya nəyə deyilir? Bir maddə molekulunun digər maddə molekuluna nüfuz etməsi diffuziya adlanır. Diffuziyanın baş verməsi üçün mütləq molekullar arasında boşluqlar olmalıdır. Molekullar arasındakı boşluqlar nə qədər böyük olarsa, diffuziyada bir o qədər sürətli olar. Deməli, qazlarda daha sürətli baş verir, sonra mayelərdə, sonra da bərklərdə. Bərklərdə demək olar ki, deyirik çox zəif gedir və ya heç getmir deyirik. Diffuziyanın sürəti bir də asılıdır deməli nədən? Molekulların və ya atomların hərəkət sürətindən, molekulların sürətindən asılı, bir də temperaturdan asılı. Temperatur nə qədər böyük olarsa, çox olarsa, diffuziya bir o qədər sürətli gedir. Həmçinin Brown hərəkəti, temperatur nə qədər yüksək olarsa, Brown hərəkəti də bir o qədər sürətli olacaq. Diffuziyaya misal olaraq göstərmək olar. Çayın şirin olunmasıdır, şorabaların hazırlanmasıdır, yəni məsələn balığın duza qoyulmasıdır, turşuların hazırlanmasıdır, ətrin havada yayılması, parçanın rənglənməsidir və s. Görürük ki, burada bir maddə molekulu digər maddə molekuluna qarışdı. Daha sonra var üçüncü müddəamız. Üçüncü müddəamız nədir? Bu atom və molekul arasında qarşılıqlı təsir var. Cəzb etmə və itələmə. Yaxın məsafədə bir-birlərini itələyirlər, uzaq məsafədə isə bir-birlərini cəzb edirlər. Məsələn, buna nəyə misal göstərmək olar? Açılmış yayın öz-özünə cəzb etməsi, yəni yığılması və ya sıxılmış yayın öz-özünə itələnməsini buna misal göstərmək olar. Məsələn, açılmış yay əgər öz-özünə yığılırsa bu cəzb etmə, sıxılmış yay isə neyəcək? Baxın, yaxınlaşdırmışıq, yaxında dedik itələmə olur. Açılır, yəni itələnmə baş verir. Molekulyar kinetik nəzəriyyədə bizə lazım olacaq fiziki qəmiyyətlər hansılardır? Bir molekulun kütləsi M0 hərfinə işarə olunur. Təbii ki, vahidi olacaq kiloqram. Bir molekulun kütləsidir. Bir də var qazın kütləsi. Qazın kütləsi isə kiçik M hərfinə işarə olunur və düsturu M0 vurulsun. M0 vurulsun, N-ə bərabərdir. M0 bir molekulun kütləsi, N isə molekulların sayıdır. Təbii ki, bunda vahidi kiloqramdır, sayın isə vahidi yoxdur. Sonra var nisbi molekul kütləsi. Nisbi molekul kütləsi nə edilir? Bir maddə molekulunun karbon atomunun, baxın, karbon atomu molekulunun kütləsinin 12/1 olan nisbətinə nisbi molekul kütləsi deyilir. Nisbi molekul kütləsinin vahidi yoxdur, adsız kəmiyyətdir. Məsələn, hidrogen atomunun nisbi molekul kütləsi nəyə bərabərdir? Baxın, burada 2 dənə hidrogen atomu var. 2 vurulsun və hidrogen atomunda bilirik ki, nisbi kütləsi 1-ə bərabərdir. Olacaq 2 vur 1-dən 2. Məsələn, oksigen atomunun nisbi molekul kütləsi emir oksigen qazı olacaq 16 vur 2-dən 32. Baxın, vahidi yazmadıq. Daha sonra maddə miqdarı. Maddə miqdarı nə edilir? 12 qram karbonda olan atomların sayı qədər atom və molekullardan təşkil olunan maddə miqdarıdır. Maddə miqdarının vahidi dediyim moldur və nü hərfi ilə işarə olunur. Əsas vahidlərdən biridir.
əsas vahidlərdən biridir və 1 molda həmişə 6,2 vurulsun, 6,2 vurulsun 10 üstü 23 1 molda. Baxın, mol üstü -1. Sayda mol üstü -1 dedim. Molda 1 yazdım. Fərq yoxdur. Eyni şeydir. Molda 1 də yaza bilərsiniz. Mol üstü -1 də yaza bilərsiniz. Deməli 1 mol maddədə həmişə 6,2 vurulsun 10 üstü 23 sayda molekul olur. Bu belə və ya atom olur. Daha sonra var, deməli, maddə miqdarı nümunə işarə olundu, vahidi mol oldu. Avogadro ədədi və ya Avogadro sabitdir. Qiyməti 6,2 vur 10 üstü 23. 23-dür, vahidi isə 1 bölünsün mol və ya mol üstü -1-dir. Daha sonra gəlir molyar kütlə. Molyar kütlə nədir? Baxın, deməli, molyar kütləmiz 1 mola düşən maddənin kütləsidir. 1 mola düşən maddənin kütləsidir. Adında da molyar kütlə var. Yəni molda kiloqram vahidini əldə yadda saxlayırsınız. Vahidi olacaq kiloqram bölünsün mol. Buradan bu düsturumuzdan belə bir nəticə çıxır. M bərabərdir nü vurulsun M. Ona görə yuxarıdan, baxın yuxarıdan yazıram M-in yerinə. Nü vurulsun M də yazıram ki, burada bizdə yaddaşda qalsın ki, kütlənin də düsturu həmçinin nü vurulsun M-dir. Daha sonra molyar kütlənin düsturu M0 vur N-adır. Baxın, qazın kütləsinin düsturu M0 vur N-dir. Amma molyar kütləsi M0 vurulsun N-aya bərabərdir. Və buradan nü nəyə bərabərdir? Nü də bərabərdir M bölünsün M-ə. Onu da mütləq nünün düsturunun yanından yazaq. Aha. Deməli, N-anın düsturunu yazmadıq qaydasını dedi. N-anın düsturu nə oldu? 1 molda olan molekulların sayı. Buradan deməli, N bərabərdir. Nü vurulsun N-aya. Nünün də düsturu dedik M bölü kiçik M bölü böyük M-dir. Nü kiçik M-dən kütlədən düz mütənasib asıdır. Kiçik M, yəni qazın kütləsindən düz mütənasib asıdır. Həmin baxın bu N bərabər nü N-ada nünün yerinə M bölü M yazırıq. Mütləq bu düsturu yadda saxlayın, bizim üçün vacibdir. Nünün yerinə M bölü M yazırıq. Onda sayın düsturu M bölünsün M vurulsun N-ada. Bu molekulların sayıdır. Məsələn, sizə deyir ki, molekulların sayını tap, verilən kütlədir, molyar kütlə N-anı yazıb yerinə hesablayırsınız. Amma sizə deyir ki, oksigen molekulundakı, oksigen qazındakı atomların sayını tap. Oksigen qazında 2 dənə atom var. Baxın, O2 yazdıqsa molekul sayılır, amma yalnız bir dənə O yazsaq o atom sayılır. Deməli, O2 artıq oldu molekul. Molekul nə idi? Atomlardan təşkil olub. Atomsa bir maddə deməkdir. Bir element deməkdir. Deməli, atomların sayını deyəndə hansı atomu soruşursa, həmin sayada, məsələn, 2 dənədirsə 2-yə vurursunuz, 3 dənədirsə 3-ə vurursunuz və s. hesablamalarınızı aparırsınız. Daha sonra burada yazmışam M-lə MR arasındakı əlaqə. M-lə MR arasındakı əlaqə 10 üstü -3 qədərdir. Məsələn, bayaqlar deyək ki, nisbi molekul kütləsi hidrogen üçün 2 tapdıq. Amma molyar kütləsini tapanda olacaq 2 vurulsun 10 üstü -3. Hidrogen qazı üçün. Aha, daha sonra gəlir konsentrasiya. Konsentrasiya nədir? Vahid həcmə düşən molekulların sayıdır. Vahidi isə olacaq necə? Sayın vahidi yoxdur, yerinə 1 yazırıq. Həcmin vahidi metrin kubda olacaq. 1 bölünsün metrin kubu və ya metr üstü -3. Bu oldu konsentrasiya. Daha sonra sıxlıq. Sıxlığın düsturu nədir? Bilir ki, vahid həcmə düşən kütləyə sıxlıq deyilir. M bölü V. Bunu onsuz da bilirdik. Bir də ki, baxın, buradan biz ρ-nu M bölü V-dən tapmağa çalışacaq. M-in yerinə yazıram M0N. Yuxarıda aldığımız ifadə M0N. V-nin də yerinə yazıram. Baxın, bu yuxarıdan çıxan nəticəni. V buradan nəyə bərabərdir? V buradan bərabərdir N bölünsün N-ə. N bölünsün kiçik N-ə. Deməli, konsentrasiyaya. N-lər getdi, aldıq M0N, əzbər öyrənirsiniz. Deməli, sıxlığın düsturu M bölü V-dir və plusdakı aldıq M0 vurulsun N. Sonra gəlir MK-nin əsas tənliyi. MK-nin əsas tənliyinə keçməmişdən qabaq orta kvadratik sürət haqqında danışaq. Bilirik ki, bayaqları qeyd etdik ki, atom və molekullar daima xaotik hərəkətdədir. Yəni bu hərəkət bir düz xətt boyunca yox, X, Y, Z müstəvisinin hər birində baş verir və bu X oxu istiqamətində X oxunun əksinə, Y oxu istiqamətində Y oxunun əksinə, Z istiqamətində Z oxunun əksinə, yəni bütün istiqamətlərdə baş verir. Və bir xətt üçün orta kvadratik sürəti, yəni məsələn X üçün Vx götürə bilərik orta kvadratik sürət kimi. Daha sonra Y üçün Vy, Z üçün isə Vz götürürük və ümumi sürət isə bunların kvadratları cəmi, çünki üçü də bir-birinə perpendikulyardır axı. Üçün də cəminə bərabərdir. Üçün də kvadratlar cəminə bərabərdir. Buradan da xaotik hərəkət zamanı X, Y və Z üzrə bütün sürətlər eyni hüquqladır, yəni bir-birlərinə bərabərdir. Onda bu ifadəni 3Vx kvadratı yazmaq olar və buradan da olar ki, Vx bərabərdir
və Vx-in kvadratı bərabərdir 3/1 V kvadratına. Ona görə də məsələlərimizdə istifadə edirik 3/1. Kain əsas tənliyi makroskopik kəmiyyətlərlə mikroskopik kəmiyyətlərə əlaqələndirir və burada 3/1 rho vurulsun V ortanın kvadratı var. Bu V özü orta kvadratik sürətdir. Daha sonra təzyiqin yerinə artıq burada sıxlıqda M0 vur N yazırıq. 3/1 vurulsun M0 vurulsun N vurulsun V ortanın kvadratı. Daha sonra burada M0 vurulsun V kvadratı, M0 vur V kvadratı bizə verir kinetik enerjinə əlaqəli bir düsturu. Kinetik enerjinin düsturunu MV kvadrat bölü 2 bilirdik. İndi isə irəliləmə hərəkətinin orta kinetik enerjisi üçün M0 vurulsun, baxın M yox ha, M0 vurulsun V ortanın kvadratı bölünsün 2 yazırsınız. Deməli burada M0 vur V kvadratın yerinə 2 vur YK yazacaq. Yuxarıdakı ifadədə M0 vur V kvadratın yerinə sadəcə yazacaq 2YK. Onda 3/2 N olduğu kimi qaldı, vurulsun YK. Yazmış olaraq. Bu da oldu MK-nin əsas tənliyi. Yəni tənlik bir-birindən çıxır, mütləq əzbər bilmək lazımdır. Burada necə görürüksə, həmin cür də asılığımız var. Məsələn, təzyiq sürətlə kvadratik asılıdır, kinetik enerji ilə, konsentrasiya ilə xəttə düz mütənasib asılıdır. Daha sonra keçirik temperatur şkalalarımıza. Bizə əsas lazımdır Selsi, Kelvin və Fahrenheit şkalaları. Selsi şkalasında deməli başlayırıq sıfırdan. Bunu necə əlaqələndirə bilər? Suyun donması ilə suyun qaynaması arasında bölgülüyüblər və suyun donması dərəcə Selsiyə biz bir üniversitədə ən çox Selsidən istifadə edirik. 0 dərəcə Selsi. Buna uyğun Kelvin şkalası 273, həmçinin uyğun Fahrenheit şkalası 32 dərəcə Fahrenheitdir. Belə deyək, bu 0 dərəcə Selsi dediyimiz həqiqi 0 deyil. Həqiqi 0 temperaturumuz 0 dərəcə Kelvindir. Yəni mütləq 0 temperatur dedikdə 0 dərəcə Kelvini nəzərdə tuturuq və bizim əsas vahidimiz Kelvindir. Ümumiyyətlə temperatur cismin istilik ölçüsünü müəyyən edir. Və termometrlə ölçülür. Termometrlər də bilirsiniz müxtəlif olur. Elektron, civəli, rəngli spirt, yəni hansı ki qırmızı spirt və s. Termometrin də iş prinsipi mayələrin istən genişlənməsi, soyuqdan sıxılmasına əsaslanır. Burada düsturlarımıza baxaq. Məsələn, Kelvindən Selsinin alınması, Kelvindən Selsinə almaq üçün Selsinin üzərinə 273 gəlmək lazımdır. Verilən Selsin üzərində 273 gəndə biz Kelvin almış oluruq. Məsələn, 50 dərəcə Selsini Kelvinə ifadə etmək üçün 50 dərəcə Selsin üzərində 273 Kelvin gəlməyə lazımdır. Aha, Selsidən Kelvin tapanda isə verilən Kelvindən 273 çıxırıq. Mənfi də ala bilərsiniz, müsbət də ala bilərsiniz. Daha sonra Fahrenheitin alınması Selsidən, Fahrenheitin Selsidən alınması üçün 5-də 9 T vurulsun T dərəcə Selsi, üstə gəlinsin 32. Əksinə, Selsinin tapılması eyni ifadə edin. Baxın, T Fahrenheitdən çıxacaqsınız 32-ni əvvəlcə. Vuracaqsınız 9-da 5-ə, yəni yuxarıdakı düsturdan bunu ala bilərsiniz. Aha, burada nəyə fikir vermək lazımdır? Burada ona fikir vermək lazımdır ki, fikir verin 100 çıxılsın 0, delta T dərəcə Selsi. Delta T nə deməkdir? Delta dəyişmə deməkdir. Delta T dərəcə Selsi o deməkdir ki, gəlin bunu kiçik T ilə yazaq. T2 çıxılsın T1, yəni son temperatur bura son çıxılsın başlanğıc yaza bilərsiniz. T çıx T0 da yaza bilərsiniz, fərq yoxdur. Yəni ikincidən sondan başlanğıc çıxırsınız. Burada hal-hazırda verilən şkalada 100 dərəcə Selsiyə uyğundur. Biz yazaq bura 100 dərəcə Selsi. Bu Kelvin şkalasında da belədir. 373-dən 273 çıxacaqsa qalacaq 100 dərəcə Kelvin. Amma Fahrenheit şkalasındasa bu uyğundur. Deməli 180 dərəcə Fahrenheitə. Deməli, nəyə fikir vermək lazımdır? Selsi ilə Kelvinin dəyişmələri bir-birinə bərabərdir. Məsələn, hava sizə deyir ki, 3 dərəcə Selsi qızdır. Demirəm hava 3 dərəcədir. Bilmirsən neçədir, 20 də ola bilər, 30 da ola bilər və s. Sadəcə deyirəm ki, 3 dərəcə Selsi qızdır, yəni dəyişdi. Həmçinin bu Kelvin şkalasında da 3 dərəcə Kelvin dəyişmək deməkdir. Amma Fahrenheit şkalasındasa bu onlara uyğun gəlmir. Deməli, dərəcə Selsi ilə dərəcə Kelvinin dəyişmələri bir-birinə bərabərdir. Baxın, deltaları. Məsələnizdə əgər delta varsa, bu bölməmizdə yoxdur. Amma sizdən dəyişmə, artma, azalma, qızma, soyuma deyirsə, onlar delta deməkdir və dərəcə Selsi ilə Kelvin dəyişmələri bir-birinə bərabər olduğundan çevirmə aparatlarından istifadə yaza bilərsiniz. Amma Fahrenheitə gəldikdə isə Fahrenheit bunların dəyişmələrindən 1,8 dəfə böyükdür. Həm dərəcə Selsi yaza bilərsiniz, həm də delta T Kelvindən 1,8 dəfə böyük olmuş olacaq. Bu belə. Bu da oldu sizin temperatur şkalanız. Daha sonra qaydaq ideal qaza. İdeal qaz nədir? Kifayət qədər seyrəldilmiş qazdır. Kifayət qədər ona görə seyrəldilib ki, orada molekulalar arasındakı qarşılıqlı təsir, yəni potensial enerji yoxdur, yalnız var kinetik enerji. Yəni onlar onsuz da hərəkətdə olduqlarına görə onların irəliləmə hərəkətinin kinetik enerjisi var. Amma qarşılıqlı təsir enerjiləri, yəni potensial enerjiləri yoxdur.
Və ideal qazlar üçün deyirik ki, PV bölünsün N nisbəti, yəni təzyiqin həcmə hasilinin saya nisbəti sabitdir. Eynidir bütün qazlar üçün. Burada həmin o sabitliyi teta ilə işarə edirik. Teta enerji vahidi ilə ifadə olunan temperaturdur. Enerji vahidi, yəni joule ilə ifadə olunan temperaturdur. Bərabərdir K vurulsun T-yə. K burada nədir? K burada Boltzmann sabitidir və Boltzmann sabiti enerji ilə ifadə olunan temperaturla Kelvin ifadə olunan temperaturu əlaqələndirir. Vahid olacaq joule bölünsün Kelvin. Qiyməti isə 1,38 vurulsun 10 üstü -23-dür. Avogadro ədədində müsbət 23 idi. Burada isə -23-ə bərabərdir. Bərabər 3-dəki NYK düsturunu MK-nın əsas tənliyində almışdıq. Həmin bu N nəyə bərabər idi? N böl V idi də, N bölünsün V idi. Ona görə də baxın, onu gətirib yerinə qoyanda biz alırıq ki, kinetik enerji bərabər P-nin yerinə təbii ki, gətirib qoyanda alarıq ki, YK bərabərdir 2/3 KT-yə. Həmçinin kinetik enerjinin düsturunu M0V kvadrat böl 2 bilirdik orada. Kvadratik sürət yazaq bura və belə bir qaydamız var. Temperatur irəliləmə hərəkətinin orta kinetik enerjisinin xətti ölçüsüdür. Temperatur artırsa kinetik enerji də artır. Temperatur sabitsə kinetik enerji sabitdir. Azalırsa azalır. Yəni heç bir başqa şərt olmadan temperatura hansı söz yazılıbsa, hansı ifadə yazılıbsa biz onu kinetik enerjiyə də kopyalayırıq. Artanda artır, azalanda azalır. Eyni cür həmişə dəyişirlər. Çünki K-nın öz qiyməti var. 2/3-dəki hər hansısa bir ədəddir. Onlar dəyişmədiyindən kinetik enerji yalnız asılı olmuş olur temperaturdan. Yəni temperatur necə dəyişirsə, o da həmin cür dəyişəcək. Daha sonra ideal qazın hal tənliyi. Deməli, PV bərabər NKT, daha sonra N-in yerinə yazırıq. M bölünsün M, yadınıza düşürsə bu ifadəni demişdim, vurulsun N-a. Vurulsun K, vurulsun T. Buradan NA vurulsun K bizə universal qaz sabitini, yəni R verir. NA vurulsun K-dan. R-in də qiyməti 8,31'dir və nəyə deyilir universal qaz sabiti? İzobar prosesdə qazı 1 Kelvin qızdırdıqda, 1 mol qazı 1 Kelvin qızdırdıqda görülən işə bərabər olan fiziki əhəmiyyəti və qiyməti 8,31'ə bərabərdir. Vahidi isə joule bölünsün, Kelvin vurulsun, moldu. Vahidini həm A bərabər Newyer delta T-dən, həm də ki buradan çıxarda bilərsiniz. Eyni bir qiymət almış oluruq. Onda düsturumuz belə olacaq. M bölünsün M, vurulsun RT. M bölümündə yerinə nü yazırıq, nü RT. Bu yazdığımız da olacaq Mendeleyev-Klapeyron tənliyi, ideal qazın hal tənliyi. Aha, burada əsas bizə nə lazımdır? Təbii ki, hər biri lazımdır. PV bərabər NKT, M bölüm RT, nü RT isə daha vaciblərindən biridir. Mütləq hər birini bilməlisiniz. Daha sonra gəlir izoproseslər. İzoproseslərdə deməli biz nədən danışırıq? İzoproseslər zamanı mütləq sizə verilmiş kütləli sözü yazılmalıdır. Verilmiş kütləli ilə yanaşı maddə miqdarda sabit olmalıdır. Molar kütləni də verə bilər, eyni dəyişmir. Bir də say sabitdir. Mütləq bunları yaddan çıxartmayın. Bunların hər biri bütün proseslər üçün verilməlidir. Əgər verilməyibsə o izoproses sayılmır. Birazdan onun haqqında danışacağam. Bu dediklərimin hər biri yazacağım bütün proseslərə aiddir. Artıq bir-bir deməyəcəm onu, amma mütləq bilin ki, hər birində yazacağım kəmiyyətlərlə yanaşı kütlə də, say da, maddə miqdarı da sabitdir. Birincisi başlayırıq izotermik prosesdə. İzotermik prosesdə verilmiş kütləli qaz üçün, ideal qaz üçün temperatur sabitdir. Əgər temperatur sabitsə, bayaqlar yadınızda düşürsə, demişdim kinetik enerji onun yanında sabitdir və burada izoprosesdən gedir söhbət, yəni izotermik prosesdən söhbət gedir, orta kvadratik sürətdə sabit olmuş olacaq. Aha, bunlar sabitdirsə, deməli bizim burada nədən danışacaq biz? Baxın, yuxarıda yazdıq ideal qazın hal tənliyini və orada PV bölünsün T nisbəti bərabərdir M bölü M vurulsun R-ə və biz də deyik ki, bu sabit olmalıdır izoproseslərdə. Deməli, PV bölünsün T bərabər olacaq konstanta və bu da olacaq Klapeyron tənliyi. PV bölü T bərabər konstant olacaq Klapeyron tənliyi. PV bölünsün T bərabər konstant. T sabitdirsə, belə olacaq da PV bərabərdir. T vurulsun konstantı, yəni ümumiyyətlə PV hasili konstant olmuş olacaq. PV hasilinin konstant olmağı o deməkdir ki, artıq T sabit. Yəni burada üç kəmiyyətdən danışacaq. Təzyiqdən, həcmdən və temperaturdan. İzotermik proses həmçinin Boyle-Marriott qanunu da adlanır. Boyle-Marriott qanunu da adlanır. İki alim şərəfinə adlandırılıb bu.
Mariot qanunu da adlanır. Deməli, PVT-dən danışırıq. Birincisi başladıq T-dən izotermik prosesdə. İzotermik prosesdə təbii ki, yuxarıda yenə deyirəm, kütlə, say, maddə miqdarı sabit olmalıdır. Şərt verilməlidir. Verilmiş kütlə sözü yazılmalıdır. Onunla yanaşı temperatur, kinetik enerji və orta kvadratik sürətdə sabitdir və P ilə V hasili sabit olmuş olacaq. P ilə V hasilinin sabit olması üçün biri artanda digəri nə etməlidir? Azalmalıdır. Onsuz da düsturdan görürük ki, bunlar bir-birlərindən tərs mütənasib asılıdırlar. Gəlin bunların qrafikini çəkək. Baxaq, hansı fiziki kəmiyyət sabitdirsə, ona da çəkilən, deməli, ona çəkilən xətt perpendikulyar olmalıdır, yəni onun sabit olduğunu göstərir. Perpendikulyar nəyə çəkilibsə o sabitdir. Daha sonra P-nin T-dən, P-nin V-dən, V-nin T-dən asılı qrafiklərini çəkək. Bu səfər T-ni burada yazdım, T-nin V-dən. T sabit olduğuna görə sabiti T-yə çəkirik. P ilə V isə dedik bir-birlərindən tərs mütənasib asıdır. Ümumiyyətlə, həcmin artmasına genişlənmə deyirik, həcmin azalmasına isə sıxılma deyirik. Burada artıq baxın, gəlin bunları rəqəmləyək. Bura olsun 1, bura olsun 2. Əgər proses 1-dən 2-yə gedirsə, bu izotermik genişlənmə, proses izotermikdir. 2-dən 1-ə doğru gedirsə, izotermik sıxılmadır. Əgər bunu ayırd edə bilmirsinizsə, 1-dən 2-yə həcm artır, yoxsa 2-dən 1-ə həcm artır, nə edirsiniz? Bunu bir perpendikulyar formaya gətirin. Nə edirsiniz? 1-dən 2-yə, yəni 1-dən 2-yə gəlməsi üçün nə baş verəcək? 1-dən 2-yə gəlir də, həcm neynədir? Baxın, artdı, görürsünüz, buradan bura gəldi, artdı. Amma 2-dən 1-ə gedəndə isə neynir? Azalır. Daha sonra təzyiq isə əksinə 1-ə doğru getdikcə artır, üzü aşağı gəldikcə neynir? Azalır. Yəni biri artanda digəri azalmış olacaq. Temperatur artıb azalsaydı, burada temperatur dəyişmir, izotermik qızma soyuma deyə bilmərsiniz. İzotermik isə temperatur dəyişmir, yəni qızmadan soyumadan danışıla bilməz. Amma temperaturun artıb azalması qızma və soyuma adlanır. Təzyiqin isə artıb azalmasına heç bir sözümüz yoxdur, yəni deyə bilmirik. Ona görə bizə əgər təzyiqi veribsə qrafikdə baxın, tutaq ki, bura P-nin T-dən asılığı 1 olsun bura, 2 olsun bura. 1-dən 2-yə gedir. İzotermik prosesdir və təzyiq də 1-dən 2-yə gedəndə artır. Amma təzyiqin artmasına həcm kimi genişlənmə, sıxılma deyə bilmirik. Ona görə nə etmək lazımdır? 1-dən 2-yə gedəndə təzyiq artır. Təzyiq artırsa, onu tez əlaqələndirik həcmlə. Həcmlə tərs asıdaq, deməli həcm azalır. Həcm azaldığından proses olacaq izotermik sıxılma. Tərsinə, təzyiq azalsa, izotermik genişlənmə olmuş olacaq. Və siz qrafikə baxırsınız. P-nin V-dən asılığı məsələn sizə verilib və heç biri sabit deyilsə, deməli digər üçüncü kəmiyyət, yəni temperatur sabitdir. Aha, sonra gəlir izobar proses. Yunanca baros, ağırlıq çəki deməkdir. İzobar prosesdə yenə kütlə ilə maddə miqdarı sayı ilə yanaşı təzyiq və təzyiq qüvvəsi sabitdir. Yəni burada sabit kəmiyyətimiz olacaq. Təzyiq. Yanında da bir dənə təzyiq qüvvəsi. Yadda saxlayın. Təzyiq sabitdirsə, yenə qrafiklərimizi gəlin bunun üzərində çəkək. Təzyiq sabitdir, artıq deməli belə olacaq da V böl T nisbəti bizə saniyə. Deməli düsturumuz belədir. PV bölünsün T bərabər konstant idi, konstant. Buradan da deməli belə olacaq da. V böl T nisbəti P sabitdir, axı VT böl nisbəti sabit olmalıdır. VT nisbətinin sabit olması ikisi də eyni cür dəyişməlidir. Ümumiyyətlə düsturdan görür ki, düz mütənasib asıdırlar. Artıq sabitdirsə əgər, burada təzyiq sabitdir. Perpendikulyar təzyiqə çəkirik. Buradan da silək bunu. Perpendikulyar təzyiqə çəkirik. Artıq T-nin V-dən asılığı necə oldu? Düz xəttdir. Deməli, burada fikir verin, həm həcm dəyişir, həm də temperatur dəyişir izobar proses. Deməli, izobar prosesdə siz həm izobar genişlənmə, izobar sıxılma, həm də izobar qızma, izobar soyuma deyə bilərsiniz. İzobar genişlənmə ilə deməli qızma bir-birinə ekvivalentdir. Sıxılma ilə da soyuma bir-birinə ekvivalent proseslərdir. İzobardan gedir söhbət. Aha, məsələn, burada temperaturu artan verirsə, həcmi də artan verməlidir. Çünki dedik ki, onlar düz mütənasib asıdır. Məsələn, 3-cü qrafikə baxırıq, heç biri sabit deyil. Deməli, sabit nə idi? Təzyiq idi. Daha sonra Dalton qanunu var. Dalton qanunu nədir? Qaz qarışığının təzyiqi ayrı-ayrı parsial təzyiqlərin cəminə bərabərdir. İzobar proses adlanacaq Gey-Lussak qanunu, Gey-Lussak qanunu. Gey-Lussak qanunu. Deməli, daha sonra izoxor proses. İzoxor prosesdə xorema Yunanca tutum deməkdir. İzoxor proses Şarl qanunu adlanır və izoxor prosesdə həcm sabitdir. Həcmlə yanaşı mütləq bunu rho NV konstant deyirsə, sıxlıq və konsentrasiya da sabitdir. Həcm sabit olduğundan deməli P bölünsün T nisbəti artıq sabit olacaq. Yenə bunlar düz mütənasib asıdırlar. Qrafiklər yenə olduğu kimi artıq həcm sabit olduğundan P ilə T, baxın bu qrafik eləyəcək düz asılı. Daha sonra
Burada həcm sabitdir, həcmə sabit çəkirəm. Yenə burada həcm sabitdir, həcmə sabit çəkəcəm. Artıq bu oldu izoxor. İzoxor ola bilər qızma, izoxor ola bilər soyuma. Temperaturdan təzyiqdə necə asılı oldu? Düz asılı oldu. Yəni artır veribsə bunları, bütün qrafikləri də onları artan götürmək lazımdır. Daha sonra yadda saxlayın, sıxlıqla yanaşı, həcmlə yanaşı sıxlıq və konsentrasiya sabit. Həmişə rho NV konstant deyim. Plus da ki, izoxor prosesdə sizə qapalı qab verməlidir. Baxın, qapalı proses demirəm, amma qapalı qab, yəni həcmi dəyişə bilməyən bir qab verməlidir. Həcmi dəyişə bilməyən qab izoxor proses sayılır. Daha sonra biz sıxlıq və konsentrasiyanı izoxorda dedik dəyişmirlər, amma qaldı izotermik və izobar proseslərdə. Ümumiyyətlə bizim aldığımız bayaqlar ifadələr almışdıq. Həmin ifadələrdən məsələn, buraya yazıram, PV bərabər idi NKT. Buradan V-ni bu tərəfə atsaq, olacaq N böl V vurulsun KT. N böl V də bizə verirdi konsentrasiyanı. Deməli, təzyiq bərabərdir NKT-yə. Yaddan çıxartmayın. Daha sonra biz belə bir ifadə almışdıq. P bərabərdir N böl M. Vurulsun, PV bərabərdir, üstürəm RT-yə. Buradan kiçik M-dir yuxarıda olan. V-ni yenə bu tərəfə atsaq, olacaq M böl V. M böl V-nin yerinə rho yazırıq. Deməli, təzyiqin belə bir üstürəm elə gəldi. Rho RT bölünsün M. Unutmayın, bunları qəttən yaddan çıxartmayın. Təzyiq kiçik N vurulsun KT, yəni konsentrasiya vur KT-yə və rho RT vurulsun M-ə bərabərdir. Rho-nun bu düsturu çox soruşulur. Rho buradan bərabərdir. P-in bölünsün RT-yə. Ümumiyyətlə, bir də ki, digər düsturda yazaq burada. N bərabər idi N böl V-yə. Rho da bərabər idi M böl V-yə. Deməli, buradan görürük ki, təzyiq, konsentrasiya və sıxlıq üçü də bir-birindən düz asılıdır və üçü də həcmdən tərs mütənasib asılıdır. Aha, deməli birincisi baxaq izobara. İzobar prosesdə dedik təzyiq sabitdir. Təzyiq sabitdirsə, N-lə T bir-birindən tərs asılı olacaq. Çalışın ümumiyyətlə siz sabitləri öyrənin. Asılılığı isə düsturu yazın. Məsələn, izobar prosesdə izobarda bilməz ki, təzyiq sabitdir. Düsturunuzda NKT-dir. NT-dən necə asılıdır? Düsturumuzdan gördüyümüz kimi tərs asılıdır. Yəni oturub bunları əzbərləməyin ki, izobarda N-lə T tərsdir. Nə bilim, N-lə V tərs asılıdır və s. Onları əzbərləməyinizə ehtiyac yoxdur. Siz sabitləri öyrənin. Qalanlar da ki, düsturu yazmaqla özü gəlib çıxacaq. Deməli, izobar prosesdə P konstant olduqda sıxlıq və konsentrasiya həm həcmdən, həm də temperaturdan tərs mütənasib asılıdır. Nəyə görə? Düsturuna görə. Daha sonra izotermik prosesdə bu üç qiymətin üçü də izotermikdə gördüyümüz kimi təzyiqlə düz mütənasib aslı, nədən gedir söhbət? T bərabər konstantdan gedir söhbət. Həcmdənsə tərs mütənasib asılıdırlar. İzoxordası ümumiyyətlə sabit idilər. Unutmayın ki, rho NV konstant. O sözü unutmayın. Aha, indi sizə belə bir qrafiklər verə bilər. Məsələn, P-nin T-dən asılı qrafiki. P-nin T-dən asılı qrafikində deyir ki, 1-2 nöqtəsində konsentrasiya necə dəyişir, sıxlıq necə dəyişir, həcm necə dəyişir. Və biz də demişdik ki, əgər ki, kəmiyyəti bizə dəyişən veribsə, digərləri dəyişmir, sabitdir. Amma bu qrafik fikir verin, koordinat başlanğıcından çəkilməyib. Belə olan halda sizə burada dairədə çəkə bilər, kvadrat da çəkə bilər, adi nöqtələr də qoya bilər, yəni hansı ki, həmişə qoyur. 1, 2, 3, 4 belə. Bu tip məsələlər nöqtəli məsələlər kimi baxırsınız və nöqtəli məsələlərimizi hardan çəkirdik? Koordinat başlanğıcından bu 1-dən keçən xətt, bu da 2-dən keçən xətt. Baxırıq bucağımıza, məsələn, bizdən soruşur sıxlığı. Rho bərabər P-in böl RT idi. Deməli, burada rho bizə bərabər olacaq tangens alfaya. Hansı ki, tangens alfa vurulsun M bölünsün R-ə. Yəni, tangens alfa ilə müqayisə edirik və tangens alfa da bilirik, tangens artan funksiyadır. Yəni, 2-də qiymət daha böyükdür, nəinki 1-də. Deməli, 1-dən 2-yə keçəndə sıxlıq, konsentrasiya artacaq. Həcmi tapaq, bəs həcm necə dəyişəcək? Həcm bərabər idi. Deməli, PV bərabər NKT-dən, belə deyək də, P bölünsün, PV bərabər NKT-dən tapırıq. P bölünsün, N vurulsun, özür istəyirəm, səhv yazdım. NKT bölünsün P. Buradan artıq görürük ki, V kotangensdir, yəni azalan funksiyadır. Ona görə də bunlar rho ilə N artmışdı, amma həcm isə deməli 1-dən 2-yə keçəndə nə edəcək? Azalacaq, çünki bucaq artıq kotangens çəkə bilirik. Bucaqla tərs asılıdır. Daha sonra yenə belə qrafiklər verə bilər. 1-dən 2-yə keçəndə necə dəyişəcək? Yenə təzyiq, sıxlıq, konsentrasiya, həcm fərqi yoxdur. Hər hansısa bir kəmiyyət mütləq deyil bunları versin. Siz düsturunuzu yazıb baxırsınız ki, necə dəyişir. 1-dən 2-yə keçəndə gördüyümüz kimi bucaq neynədir? Azaldı. Bucaq azaldı və bizdə T-nin P-dən asılığı verilib bu səfər. T-nin P-dən asılığına görə, məsələn, P bərabər NKT.
N buradan bərabərdir P böl KT. Deməli, bu bizə verdi kotangensi. Kotangens də azalan funksiyadır. Ona görə 1-dən 2-yə keçəndə sıxlıq konsentrasiya yenə artacaq, amma həcm isə bunların tərsi olduğuna görə azalacaqlar. Bu belə. Daha sonra tutaq ki, sizə verir konsentrasiyanın temperaturdan asılılığını, sizdən istəyir təzyiqin həcmin asılılığını. Birincisi, baxmaq lazımdır ki, bizə nəyi sabit verib. Birincisi, bizə sabit verib konsentrasiyanı 1-dən 2-yə 3-ə belə olsun. 1-dən 2-yə konsentrasiyanı sabit verib. Konsentrasiya hansı proses sabit qalırdı? İzoxorda, yəni Rho konstant. Deməli, 1-dən 2-yə prosesi 1-dən 2-yə izoxor olmalıdır. 2-dən 3-ə isə nə temperatur sabiti, görürsünüz burada 2-dən 3-ə sabit yoxdur. 2-dən 3-ə tərs asılılığı var. Yəni N artanda T azalır. T azalanda N artır və s. Yəni bir-birlərin tərsidirlər. Tərs asılaraq dəyişirlər. Sabit yoxdur. Əgər N sabit deyilsə, deməli bu izoxor deyil. Çünki N izoxorda sabit idi. T sabit deyilsə, bu izotermik deyil. İzoxor deyil, izotermik deyil. Deməli nə qaldı? İzobar proses. Deməli 2-dən 3 olan prosesimiz də olacaq. İzobar proses. İzobar prosesdə təzyiq sabit idi. Bu da 2-dən 3-ə və temperatur 2-dən 3-ə doğru artdığından həcm də həmin hissədə artmalıdır. Çünki həcmlə temperatur demişik düz mütənasib asılıdırlar. Daha sonra kütlə haqqında məlumat yazmamışam burada. Keçək kütləyə baxaq. Kütlənin düsturu yenə yuxarıda aldığımız ifadələrdən PMV bölünsün RT-dir. İzoproseslərin heç birində kütlə dəyişmir. Yadınıza düşürsə, bayaqdan dedik ki, kütlə dəyişir. Yəni sizə dəyişmir. Verilən bu danışdıqlarımızda kütlə dəyişməyəcək. Bəs kütlə nə zaman dəyişə bilər? Kütlə dəyişirsə, artıq o izoproses sayılmır. Və nəzərdə saxlamalısınız. Biz həmişə bir dənə sabit axtarırıq. Ya P, ya V, ya da T sabit olmalıdır. Amma elə məsələlər olacaq ki, sizə P və V-nin ikisində sabit verib. O artıq izoproses deyil. P və V sabitsə, deməli M-i T ilə tərs asılı götürürsünüz. Yox, P ilə T sabitsə, M-i V ilə düz, V ilə T sabitsə, M-i P ilə düz asılı götürürsünüz və bu heç bir proses deyil. Birini qrafikdə sabit verəcək, birinsə sözdə sabit yazacaq, diqqətli olursunuz. Sonra qərarlaşmış təzyiqin düsturu, məsələn, sizə 2 dənə boru verir, 2 dənə balon verir, 2 dənə qab verir və onlar bir-birinə əlaqələndiriblər. Aralarında kran var. Həmin kran açılandan sonra qərarlaşmış təzyiq əmələ gəlir. Baxın, tutaq ki, 2 dənə belə balonu da birləşdiriblər. Burada kran var. Kranı açandan sonra P1, V1, P2, V2 idi. Kranı açandan sonra qərarlaşmış təzyiq əmələ gəlir. P2, V2 bölünsün, V1 üstə gəlinsin, V2 alınmış olacaq. Bu da oldu sizin qərarlaşmış təzyiqinizin düsturu. Başqa nə qaldı? Orta kvadratik sürət qaldı. Orta kvadratik sürətin düsturu. Birincisi, MK-nin əsas tənliyindən 3-də 1, hansı ki P bərabər 3-də 1, rho vurulsun V ortanın kvadratı yazmışdıq. Buradan deməli nəyə bərabərdir? 3P bölünsün rhoya. Rho'nun yerinə 2 dənə düsturu yazacaq. M bölü V, bir də M0 vurulsun N. Deməli, belə bir düstur alacaq. M böl V. V qalxdı yuxarı. Bir də dedik, Rho-nun yerinə yazırıq. M0 vurulsun N. Olacaq 3P bölünsün. M0 vurulsun N. Daha sonra təzyiqin də yerinə 2 dənə düstur yazırıq. Hansı düsturda? Biri NKT-dir. Baxın, bu ifadədə NKT yazacağım yerinə. Bərabərdir. 3 NKT bölünsün M0 N. Buradan N-lər ixtisar gedir. Qalır 3 KT bölünsün M0. Daha sonra PV-nin yerinə, baxın, burada PV var. Onun yerinə NKT yaza bilərsiniz. Olacaq 3 NKT bölünsün M. Bir də P-nin yerinə, deməli, bayaqları dedim ki, 3 dənə düstur yazırıq. PV-nin yerinə yazacaq daha doğrusu. M bölüm vurulsun RT-dən. Yəni, buradakı PV-nin yerinə M bölüm RT yazırsınız. M böl M vurulsun RT. Deməli, nə baş verir? Bu M-lər ixtisar gedir. Belə bir düstur alırsınız. Özdə vacib düsturumuzdur. 3 RT bölünsün M. Böyük M. Burada ən vacib olan düsturlarımızdan biri bu. Biri də budur. Amma mütləq hər birini bilməlisiniz. Bir də ki, kinetik enerjinin faydasından 2YK bölünsün M0 düsturunda almış olarsınız. Yenə də düsturda nələrsə yerinə qoyub hesablamalar apara bilərsiniz. Rho v hasilinin, əgər sizə Rho v hasilinin sabit veribsə, bu kütlənin sabit olduğunu göstərir və bu kütlənin sabit olması bütün proseslər üçün doğrudur. Yəni Rho v hasilinin sabitliyi bütün proseslərə gedir. Bir də belə bir nümunəyə baxaq. Tutaq ki, sizə belə bir qrafik verilib. Tutaq ki, hər hansı x dərəcə şkalasının Celsius'dan asılığı verilib. Dərəcə Celsius'dan asılığı verilib. Sizdən soruşur ki, x-a uyğun, yəni Celsius'un dərəcə Celsius'a uyğun olan x qiymətini tapın. Onda nə edirsiniz? Baxın, x cədvəldə nə var? X var, 0 var, mənfi 30 var. Celsius'da buna uyğun nə var? X-a uyğun 80 var, 0-a uyğun 20 var, mənfi 30-a uyğun da 0 var. Baxın, Celsius şkalasının qiymətləri budur. 80, 20, 0. Amma x-dası x, 0, mənfi 30-dur. Deməli, nə edirsiniz? X çıxılsın mənfi 30, x çıxılsın mənfi 30, bölünsün, 0 çıxılsın mənfi 30, 0 çıxılsın mənfi 30
bərabərdir. Bundan eyni oxşar necə elədiksə elə yazırıq. 80 çıxılsın 0. 80 çıxılsın 0, bölünsün 20 çıxılsın 0. Yəni bu tip məsələləri sadə olaraq belə hesablaya bilərsiniz. Deməli 80 ilə 20 ixtisar gedir, buradan qalır 4. Aşağıda oldu müsbət 30. 4-ü vurdunuz 30-u oldu 120. X üstə gəlinsin 30 oldu burada. Bərabər 120-yə x də bərabər olacaq 90 dərəcəyə. Sağ olun.